Xatirələr bizə acı bir həqiqət olaraq qalacaq yaddaşımızda. 32 il sonra vətənə qayıdan bir ailə, illərin ağrısı, acısı elə bu yerdə başlamışdı. Cəbrayıldan çıxdıqları gündə. Biz yenə həmin yerdəyik, amma bu dəfə istiqamətimiz Cəbrayıladır. Bir ailənin həyat hekayəsini təqdim edəcəyik sizlərə. Bu gün xəyalların gerçək olduğu gündür. 24 yaşında tərk etmişdi o buranı, ömrünün ən gözəl illərində. İndi o Cəbrayılın girişində durub tək vətəninə yox, həm də gəncliyinə baxır. İnşallah 34 ildən sonra qayıdırıq öz ata-baba yurdumuza. İlk dəfə olaraq ki, bu kəndin, bu rayonun havasını udmağa başlayırıq. Şəhidlərimiz Allah rəhmət eləsin, onların əməyi böyükdür. Qazilərimizə Allah can sağlığı versin, Ali Baş komandamızə Allah can sağlığı versin ki, onun sayəsində biz gəlib bu günləri gördük. Xəyal eləməzdik ki, biz nə vaxtsa bu yurtlara qayıdacaq. Yaşayıb boya başa çatdığım ev, kənd, insanlar, indi o insanların çoxu artıq demək olar dünyasını dəyişib, bir çox insanlar bura göz yumulu getdi, torpaq həsrəti ilə getdi. Qalanlara da Allah nəsib eləsin, tezliklə qayıtsın bu yurt. Yuvasını görsünlər, hiss olunur, artıq vətəndir. Yola davam etdik. Həm sevinc, həm də kədər var idi gözlərdə. Vətənə dönməyin sevinci uzun illər çəkilən həsrətin kədəri ilə qarışmışdı. Bu ailə ilə birlikdə Cəbrayıla onların arzuları da qayıtdı. Esmir xanım 32 il əvvəl evini, gəncliyini qoyub getdiyi yerlərə indi yalnız xatirələrlə qayıdır. Qayıtmayanların da ruhu yəqin ki, bizlərləndir. Biz nə qədər yaşayırıqsa, onlar da bizlə yaşayacaq. Biz şəhidlərimizə borcluyuq, xalqımızın oğlanlarına borcluyuq. Polad kimi oğullara, Mübariz kimi oğullara, Səyavuş kimi oğullara. Kimlər deyim, bizim kənddə qaçqın düşəndə bir şəhidimiz vardı. İndi gör nələr şəhidimiz var, Vüqar kimi oğullar. Akif kimi, Rantik kimi, Cavid kimi oğullar bu torpaq üstündə canlarını verib. Onlar hamısı bizim övladlarımızdır, bizim kəndin balalarıdır. Allah onların hər birinə rəhmət eləsin. Ümumən şəhidlərimizə rəhmət eləsin. Mən yatsam yuxuma gəlməz ki, mən bugün gəlib buranı ziyarət eləyə bilərdim. Bəlkə də həyatımız başqa cür ola bilərdi. Həmin Allah bilən məsləhət, bu da bizim bir alın yazımızmış ki, biz bu yolu keçməliymiş ki, keçdiyimiz günlərdə keçən günlərin qədrini bilməliymiş. Vüqar bəy Cəbrayılın Horovlu kəndindəndir. Cəbrayıla yola düşməmişdən əvvəl ilk haranı görmək istəyərdi sualına, o evimizi və kəndimizdəki çınar ağacını deyə cavab verdi. Onun həyatının ən gözəl günləri dostları ilə, ailəsi ilə hər zaman kölgəsinə yığışıb söhbət etdiyi bu çınar ağacının altında keçmişdi. Həyatımızın ən gözəl hissi burada keçirilir. Acılı, toylu, şənli günlər burada keçirilir. Kətdə toy adətləri indi hamı bilir ki, tamam başqa cür, indiki şəhər adətlərlə deyil. Kəndin toyunun səsini o başında olanda ayağından bilir ki, kətdə toydu, oturdu, səhərə kimi toy qulağı asırdı. Kəndin həsrətin çəkənlərin çox öldü. Yaşlıların çoxu gözü yaşlı getdi. İndi 24 yaşında buranı tərk edən Vüqar bəy indi oğlu ilə birlikdə qayıdır. Özü də oğlunun indi 24 yaşı var. Atasının Cəbrayıldan çıxdığı zaman olduğu yaşdadır. O bu torpaqları görməsə də hər zaman həsrəti ilə yaşayıb. Sağlamlığı məhdud olan Pərvizin vətən sevgisi isə gözlərindən oxunur. Mən uşağım durar yer-yer inşallah sağ salamat o niyyəti eləyib indi gedəcəm burdakı mənim uşağım da sağ salamat dursun, yerisin. Biz gəlməliyik, evladlarımız da gəlməlidir, özümüz də gəlməliyik. Biz də onların yolunda, bu vətəndə, bu torpaqda yaşamalıyıq ki, onlar fəxr eləsin ki, biz torpaq aldıq, əziyyət çəkdik. Bizim yaxınlarımız, əzizlərimiz o torpaqlarda gedib yaxşı, sərbəst yaşayırlar.
torpaqlar hələ çox şadlıqlar görəcək. Keçmişin ağrısı, acısı unudulmasa da, gələcək əminamanlıqla doludur. Qarabağda hər evdə ocaqlar yanacaq, hər evin həyətində belə süfrələr qurulacaq.